evlənən gündən yumruğu vurdum stolun üstünə, elə qapıdan içəri girən kimi. Dedim, bir sənin nətərdir, burada mənim qaydalarım keçəcək. Gəzməyə gedəcəm, gedəcəm. Tək gedəcəm, gedəcəm. İstədiyim saatda evə gələcəm. Dostlarla bir yerdə oturanda mənə 2 dəqiqədən bir mesaj yazma, haradasan, kimdən oturmuşsan, çək göndər falan, belə-belə şeylər bizdə keçmirik. Mən işi tərtəmiz həll eləmişəm. Tərtəmiz. Ha, Günay. Kimdən danışırsan? Şey deyirdi, mən deyirəm ki, qabları tərtəmiz eləyir. Kristal eksi deyirəm. Qabları tərtəmiz eləyir. Buna bak, ne nefes gülküm elədi az. Bu səsinə bak. Səsinə bak ya bunun. Beynim kırıldı. Heyecanlı.